acımasın. فخرین بر جم مرتضای حیدر فرمایش دی ای بطول اتحد دعا ایلی انشاءالله شیر مهم یادندان سمسن یادند olanı Allah'ın izniyle çatdırım size. Fəxrinə bir gün Mürtəzayı heydər fərmaiş etdi ey Bətuni Ədhər səndən məni artıq sevər Peyyəmbər müminlərin tənha vəziriyəm mən müminlərin tənha əmiriyəm mən Sultan-ı Lövlakim vəziriyəm mən Fəxr ilə bir gün mürtəzayı heydən Fərmaiş etdi ey Bətuni Ədhər Səndən məni artıq sevər Peyyəmbər Müminlərin tənha əmiriyəm mən Sultan-ı Lövlakin vəziriyəm mən Zəhra buyurdu ya Bulhəsən əm oğlu Ey Kəbənin oğlu zəmzəm oğlu Ey Kəbənin mövludu zəmzəm oğlu Ey hər dəmin müştaqi Məryəm oğlu Düzdür ki, sən damadı Mustafa sən əmma onun istəhlisi mənəm mən. Düzdür ki, sən damadı Mustafa sən əmma onun istəhlisi mənəm mən. Xanım Zəhra dedi, Əli can, dur gedək Peyğəmbərin yanına, sən deysən, məni səndən çox sevir, mən də deyirəm, məni səndən çox sevir, dur gedək babam Peyğəmbərin, xətmi mürsəlin yanına, qoy o desin, səni ya məni artıq sevər. Yetdi qəbulə bu gözəl məqulə, Bəh, bəh, cəlalu, heydərə bətunə Bahəm gəliblər məhzəri rəsunə Şad oldu qəlbidən nəbiyyi əkrəm Pişibaz edib buyurdu xeyr o məqdəm Söz başladı əvvəldə mahi ismət Ərz etdi, ey fərman rəvayı xilqət Bu mən, bu heydər, sən eylə qəzavət Düzdür ki, bizə inayətin var Əmma kimə artıq məhəbbətin var Xanım Zəhra, Həzrət Əli Həsən Hüseyn Zeynəb Kulsum Peyğəmbərin hüzurunda Xanım Zəhra dedi, babacan İndi deyəcəksən, məni çox sevirsən Ya Əlini çox sevirsən Sərməd Qönçə kimi güldü Ləvi Muhammed Peyğəmbər güldü
dedi kızım. Balam gülüm Fatime, Taha buyurdu ey sürur-i sermen, Gönse kimi güldü Lebi Muhammed, Erz etti ey Zehra can, Sen de benim, sen de bana mehbubi sen, Ali de sen de bana mensubi sen, Ali de. Sen de bana mehbub isen Ali de, sen de bana mensub isen Ali de. Mevla buyurdu hüccetullahem ben, hanım buyurdu ismetullahem ben, Ali dedi gayretullahem ben, can nakdini başımdan atmışam ben, Peygamberin yerinde yatmışam ben, Peygamberin yerinde yatmışam ben. Zehra dedi lovlaç atam kesindi, Ali buyurdu lovla Ali besindi, Zehra dedi göyde benim sesimdi, ay başımı lovla Fatime uzattı, ah Allah sizi bana göre yarattı, Allah sizi bana göre yarattı. Ali buyurdu Ali buyurdu eşkimdi sine hakki, yok etkesim bu iftihara şakki, şiri hicazem kahramani mekki, isarime Kur'an'da vardı aya, namaz üstte üzük kedaya, verdim namaz üstte üzük kedaya. Sağ ol, sırlar dünyasına bakmış. Kudayım her yanda, özür dilerim ama özür dilerim vallahi. Ali dedi şiiri Kudayım her yanda, hanım buyurdu, hanım dedi adım gelip Kur'an'da, Ali buyurdu şiiri Hicazem meydanda, hanım buyurdu, beni sevirsem kıbleyi niyazem, Allah diyar ehsen bile namazem, Allah diyar ehsen bile namazem. Allahümme ellif beynehum kema ellefte beynel Adem vel Havva. Allah'ın varışçısı.
xoşbəxtdir. Deyir ki, bir də mən burada bir sirr deyəcəm sizə. İki dənə cavan evlənəndə kəbin kəsilir. Molla kəbin kəsəndən sonra bir dənə dua oxuyur. Deyir ki, Allahümme əllif bəynəhum kəma əllifdə bəynəl Yusuf və Züleyha. Allah bu iki dənə bir-birinə zəbanı mehriban elədir. Necə ki, Yusuf ilə Züleyhanın arasında eşq yarattı. Əllif bəynəhum kəma əllifdə bəynəl Aliyyilə Murtazə və Fatımətə Zəhra. Ali ilə Fatımənin arasında olan eşqi bunların, nə bilim, Hazreti Peyğəmbərlə Xədicənin arasında olan eşq və axırda gəlir, deyir ki, Adəmlə Həvvanın arasında olan eşq. Sual budur ki, Yusuf ilə Züleyhanın eşqi də hamı bilir. Nə edir? Ali, Zəhra həmsin, Peyğəmbər Xəlilə həmsin. Yaxşı, bu Adəm ilə Həvvanı bura niyə gətirib qoyublar? Deyirlər ki, elə Adəm ilə Həvvanın eşqi bunların hamısından artırıb. Niyə? Səbəbə bax. Boşluğu hər hansı bir şey doldurur dünyada. Adam övladını da sevir. Hə, Kərbəla ədalət. Adamın neçə dənə övladı olanda bölür o sevgini övladlar arasında. Yoldaşını da sevir, amma sevgisi bölünür. Övladına da gedir, yoldaşına da gedir. Məsələn, xanım Zəhrada da. Bunlar ikisi bir-birini sevirlər, amma İmam Hüseyni də sevirlər. Həzrəti Peyğəmbər, Xədicə bir-birini sevirlər, amma Zəhranı da sevirlər. Düzdür. Amma Adəmlə Həvvanın eşqi, bunlarda heç nə yox idi. Bunlar dünyaya gəlmişdilər, ikisindən üçüncü adam yox idi. Boşluq deyilən bir şey yox idi. Bu gözün açıb Həvvanı görüb, bu da gözün açıb Adəmi görüb. Bunların eşqi bunlardan da artıqdır. Bildin niyə görə bunların eşqi çoxdur? Onlarda boş yer ola bilərdi, amma bunlarda yoxdur. Allah bizi də islah eləsin inşallah. Fantimun, Fantimun, Fantimun binten Rasul, Fantimun, Fatimun, Fatimun hiyal Batul, Fantimun, Fantimun, Fantimun binten Rasul. Fatimul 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 hiyal Batul. سبها والنبي ينسى لها في محبة كلها للذي أرجو القبول فاتم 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 بنت الرسول فاتم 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 هي البت الفاتم فاتم فاتم بنت الرسول فاتم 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 هي البتول شابلي جرمي بس هذه السنة Kimin var isməti, səndən almış ibrəti Hər kimin var isməti, səndən almış ibrəti Gəldi Müstəfa sənə, müjdə verdi cənnəti Fatimə, Fatimə, ey Peyğəmbər balası Fatimə, Fatimə Ey müminlər anası Fatimə, Fatimə
ey peygamber balası. Fatime, Fatime, ey müminler anası. جتي هو سرور فرحتي نور قلبي زلجتي هو سرور فرحتي في كل امتي في محبه كلها فاطمه اولادها فاطم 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 ديابه فاطم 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 هي البت فاطم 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 بنت الرسول فاطم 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 هي البت. Aziz Mustafa, canımız sana feda. Ey Aziz Mustafa, canımız sana feda. Gördü Adem ismini, erşe yazdırıp Huda. Ey peygamber balası Fatime, Fatime, ey müminler anası. Fatime, Fatime, ey peygamber balası Fatime, Fatime, ey müminler anası. Fatime, Fatime, ey peygamber balası Fatime, Fatime, ey müminler anası. Fatime, Fatime, ey peygamber balası Fatime, Fatime, ey müminler anası. Fatime, Fatime, ey peygamber balası Fatime, Fatime, ey müminler anası. Bəli, hər bir məclisin əvvəl olduğu kimi onun bir axarı var. Axarında biz, ağamız İmam Zaman əleyhissəlamın fərəc duasını oxuyarıq. Bu dua oxunan zaman ayaq üstə durmağımız daha məsləhətli olar inşallah. Bismillahirrahmanirrahim. Allahumma kullib aleykəl حجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسقنه أرضك تماء وتمديه فيها تميلا. İlahi and verdi izzət və cəlalıba, bu körpə bəyimizin toyu mübarək eylə, onu valideynlərlə bir yerdə xoşbəxt eylə ilahi. Bəhram bəyimizin böyük toyunu nəsib elə onun valideynlərinə, qohumlarına, əzizlərinə
Allah son duamızdır, fərvərdigari aləm. İntizarında olduğumuz ağamız İmam Zaman əleyhissalamın zühurun təcil eylə, ağanı bizlərdən razı və xoşnud eylə. Balalarımızı o həzrətin həqiqi əskərlərindən, nökərlərindən qərar ver. Allah bu toy mübarək eylə, bu körpə bəyimizi valideynlərlə xoşbəxt qərar ver. Bu duaların dərəcəyə qəbuluna xatir, bu toy mübarək olmağına xatir, zühur İmam-ı Zaman salavat edir. Allahümə salli alə Muhammed və Ali Muhammed. İnşallah Allah mübarək eləsin, gecə öz xeyrə qalsın. Ola bilər sözümüzdə, səsimizdə nəsə bir nöqsanımız oldusa ilk öncə Allahdan, sonra sizlərdən üzr və halallıq istəyirik. Gecə öz xeyrə qalsın, inşallah Allah nəsib eləsin. Gələcəkdə, toylarda, ziyafətlərdə inşallah sizlə görüşək. Ya Allah. Yol, yol, yol.